Laçın sərhəd buraxılış məntəqəsində Azərbaycanın Qarabağ bölgəsinin yerli erməni əsilli sakinlərinin şəffaf və təhlükəsiz şəkildə hər iki istiqamətdə keçidi üçün müvafiq şərait yaradılmasına, məntəqə yaradılandan yüzlərlə erməni sakinin buradan keçməsinə baxmayaraq, məhz iyunun 15-də Ermənistan Silahlı Qüvvələrinin təxribatı Laçın sərhəd buraxılış məntəqəsindən təhlükəsiz keçidə mane törədib. Ermənistan Başnaziri Nikol Paşinyanın hökumətinin iclasında səsləndirdiyi Azərbaycanın Laçın yolunda güya qeyri-qanuni blokada tətbiq etməsinə dair cəfəng iddiası ilə bağlı Xarici İşlər Nazirliyinin şərhində bu fikir yer alıb. Ermənistan tərəfinə bir daha xatırladılır ki, ərazidə dırnaqarası humanitar böhran olduğu barədə Ermənistan tərəfindən aparılan propagandanın heç bir əsası yoxdur. Xarici İşlər Nazirliyi Paşinyanın Azərbaycanın Qarabağ bölgəsinin erməni əsilli sakinləri ilə dialoqunda dırnaqarası beynəlxalq mexanizmin tətbiq olunmasına və onların dırnaqarası hüquqları və təhlükəsizliyi məsələlərinin həll edilməsinə dair çağırışına da münasibət bildirib. Qeyd olunub ki, erməni əsilli sakinlərlə dialoq, habelə ölkə arasında Azərbaycan qanunları çərçivəsində yaşayan şəxslərin hüquq və azadlıqlarının təmin olunması məsələsi Azərbaycanın daxili işidir. Azərbaycan, erməni sakinlərin reinteqrasiyası istiqamətində müvafiq zəruri tədbirlər həyata keçirməkdə qərarlıdır və bu və digər məsələlərin müzakirəsi məqsədi ilə erməni sakinlərə ünvanlanmış dəvət hələ də qüvvədədir deyə Azərbaycan Xarici İşlər Nazirliyinin şərhində vurğulanıb. Fəqani Abbasov, Vüsal Qaraça, ASTV Xəbər.